Ölkə ərazisində hökm sürən əlverişsiz hava şəraiti bugün gün ərzində davam edəcək. Bu barədə RİAL-a Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağyeva məlumat verib. Gözlənildiyi kimi ölkə ərazisinə şimaldan soyuq arktik hava kütlələrinin daxil olması nəticəsində hava şəraiti kəskin dəyişib, bir sutka ərzində havanın temperaturu 8-10 dərəcə aşağı inib və hal-hazırda paytaxtda havanın temperaturu 5 dərəcə şaxtaya yaxındır. Ən aşağı temperatur Respublikanın dağlıq ərazilərində 15 dərəcəyə yaxın şaxta qeydə alınır, yağıntılar isə ölkə ərazisində qeyri-bərabər şəkildə paylanılıb. Gözlədiyimiz kimi ən çox yağıntı məhz Respublikanın şimal rayonlarında müşahidə olunub ki, qar örtüyünün hündürlüyü yağan qar nəticəsində yarım metrə qədər yaranıb. Bugün gün ərzində intensiv proses davam edəcək. Yəni hal-hazırda bu prosesin ən kəskin dövrünü müşahidə edirik. Axşama yaxın isə yağıntıların intensivliyi bir qədər azalacaq. Hal-hazırda küləyin maksimal sürəti saniyədə 25-28 metrə çatır və qarla müşahidə olunan güclü küləyin nəticəsində çovğun qeydə alınır paytaxtda. Gecə saatlarında şaxta daha da güclü olacaq. Yəni, əgər bu gecə havanın minimal temperaturu -4.8 dərəcə idisə, 24-dən 25-inə keçən gecə minimal temperaturun paytaxtda -8-9 dərəcəyə yaxınlaşmasını proqnozlaşdırırıq. Lakin ayın 25-də artıq səhər saatlarında şaxta bir qədər azalacaq. Səhər saatlarında paytaxtda -4 dərəcə gözlənilir. Günün ikinci yarısında isə artıq bu proses belə deyək, tamamilə mülayimləşəcək. Havanın temperaturu tədricən 0 dərəcəyə yaxınlaşacaq. Yağıntılara gəldikdə isə qeyd etdiyim kimi bugün gün ərzində intensiv yağıntılar davam edir əsasən Respublikanın şimal və şərq rayonlarında, amma axşama doğru bu prosesin intensivliyi artıq zəifləyəcək. Yağıntıların kəsilməsi isə gözlənilir ayın 25-i səhər saatlarında.